Hastalık Haber takdim eder. Payızı Bala Göyçe'de karşıladık. Bu su adi su değil. Bu suda illerin hasreti var. İndi Böyük Göyçe'de qarlı, şaxtalı günlerle vidalaşırıq. Ötən ilin 12-14 sentyabr tarixlərində Buğdadağın qəhrəmanlıq sənnaməsi bax buradan yazılmağa başladı. Bala Göyçədən Böyük Göyçəyə doğru. Buğdadağ ətrafındakı postlarımızdan birindəyik. Bu yollar bizi Qərbi Zəngəzura aparır. Göycə mahalından ekskluziv görüntülər. Sizə gölü görsədə bilmirik, çünki hava şəraiti buna imkan vermir. Şaxtalı, qarlı hava öz sözünü deyir. Göycəyə doğru filmi. Tezliklə.